Futbolun əfsanəsinə çevrildim. Son oyundakı hərəkətinə heykəl qoyuldum. Kasıblıqdan xeyriyyəçiliyə. Zinedine Zidane kimdir? 23 iyun Əlcəzair əsilli fransız futbolçu Zinedine Zidane'ın doğum günüdür. Ölkə az doğum günündə futbolçu haqqında maraqlı faktları bir araya toplayıb. Zidane'ın valideynləri 1953-cü ildə Əlcəzairdən Fransanın paytaxtı Parisə, daha sonra isə Marsilə köçüblər. Zidane 23 iyun 1972-ci ildə Marsildə doğulub. O, valideynlərinin 5-ci uşağı olub. Atası Marsildə mağazada gecə gözətçisi işləyib. Uşaq yaşlarından futbola maraq göstərib, ilk vaxtlar küçələrdə qonşularla futbol oynayıb. Daha sonralar yerli Senandri klubunda məşqlərə başlayıb. 2 il burada məşq elədikdən sonra digər fransız klublarının aşağı yaş qrup komandalarında çıxış edib. O, bütün zamanların ən böyük oyuncularından biri kimi qəbul edilir. Karyerası boyu Fransanın bir sıra yerli klublarında, Fransa milli komandasında, Juventus və Real Madrid kimi top klublarda oynayıb. 3 dəfə FIFA tərəfindən ilin ən yaxşı oyuncusu seçilib. Zidane'ın karyerasında ən əlamətdar məqamlardan biri Fransaya ilk dəfə Dünya Kubokunu qazandırmasıdır. 1998-ci ildə Fransanın ev sahibliyi etdiyi FIFA Dünya Kuboku zamanı Zidane'ın müstəsna performansı, o cümlədən finalda 2 vacib qol vurması milli komandanı qələbəyə aparmışdı. Şübhəsiz ki, Zidane'la bağlı ən yadda qalan anlardan biri 2006 FIFA Dünya Kubokunun finalında İtaliyalı futbolçu Marco Materazzi ilə yaşadığı qalma qaldı. Belə ki, təqaüdə çıxmazdan əvvəl sonuncu oyununda Materazzi'nin təxribatına uyan Zinedine ona kəllə vurmuş və buna görə qırmızı vərəq alaraq meydandan qovulmuşdu. Həmin vaxtda cəzalandırılmasını doğru hesab edən Zidane baş verən hadisədən sonra komanda yoldaşlarından üzr istədiyini demişdi. Amma ölərəm Materazzi'dən üzr istəmərəm. Belə addım atsam şərəfimi ləkələmiş olaram. Materazzi isə 2011-ci ildə məsələni belə izah edib. Həmin vaxt onun anasını deyil, bacısını söymüşdüm. Lakin Zidane'ın bacısının olduğunu bilmirdim. Ancaq sonra bəlli oldu ki, onun həqiqətən də bacısı var imiş. Təbii ki, burada məni vurmaqda haqlı idi. Ana söyüşünə gəldikdə isə mən bu kəlməni heç kəsə qarşı işlətmərəm. Bu qalmaqal o qədər populyarlıq qazanıb ki, hətta Əlcəzairli heykəltaraş Adil Abdessəməd həmin ana aid kəllə vurma heykəli adlı əsər də yaradıb. Zinedine Zidane 2016-cı ildə Real Madriddə baş məşqçiliyə başlayıb. Onun rəhbərliyi altında Real Madrid bir neçə titul, o cümlədən 3 dəfə ardıcıl UEFA Çempionlar Liqasının qalibi titulunu qazanaraq bu rekord ilə klubun tarixinə düşüb. Zidane'ın gedişindən sonra Real Madrid'in baş məşqçisi postuna gələn Julian Lopetegui və Santiago Solari uğursuz nəticələrə görə istefaya göndərilib və Zizou yenidən Madridlərin sükan arxasına keçib. O, həm Fransada, həm də Əlcəzairdə futbol əfsanəsi sayılır. Əfsanəvi Pele Zidane'ı yaşayan ən böyük futbolçulardan ibarət FIFA 100 siyahısına daxil edib. Peşəkar futbolçu və baş məşqçi həm də xeyriyyəçilik işlərində fəal iştirak edir. Zidane'ın sevgi haqqında etirafı da diqqət çəkir. Gənclikdə bir fransız xanımı sevirdi. Müsəlman olduğum üçün sonda ailəsi mənimlə evlənməyə razı olmadı. Təxminən 10 il sonra Parisdə təsadüfən bir türk iş adamı ilə tanış oldum. Yanında da o xanım. Onda başa düşdüm ki, qadınlar dinə görə yox, pula görə evlənirlər. Artıq mənim o zaman 3 uşağım var idi və pulun sayını unutmuşdum. Sevilən futbolçu hazırda 4 oğlan atasıdır və onların hamısı özlərinə futbol dünyasında karyera qurub. 2004-cü ildə Fransanın aparıcı Le Journal du Dimanche qəzetində keçirilən sorğuda Zidane bütün zamanların ən populyar fransızı seçilib. O, Əlcəzair əsirli olmasına baxmayaraq, belə bir sorğuda birinci yerə çıxması ilə fəxr edir. Zinedine Zidane Zidane'ın məşhuri karyerasında durğunluq yaşansa da, onun adı futbolla birgə hələ çox çəkiləcək.